bizim 190 manat bir dəfəlik ödəmənin fəlsəfəsi ondan ibarətdir ki, bir ailəyə əgər onun həmin ailənin heç bir gəliri yoxdursa, heç bir gəlir ailəyə daxil olmursa, biz həmin ödəməni həmin ailələrə veririk. 190 manat bir dəfəlik ödəmək üçün qeydiyyatdan keçən zaman bəzən dolmalar yaranır və təbii ki, bu da vətəndaşların narazılığına səbəb olur. Müsahibim isə bugün həm də sistemdə yaranan dolmaların səbəbini açıqladı. Onlardan xahiş olunur ki, əgər digər dövlətdən digər ödənişlər alırsınızsa, siz bura müraciət eləmin. Çünki sistemdə yükləmələr olur. Bu səbəbdən də sistemə müraciətlərin sayı həddən artıq çox olduğuna görə və bizim sistem digər sistemlərlə, yəni digər nazirlik, komitə, digər dövlət orqanlarının sistemləri ilə inteqrasiya olunduğuna görə burada yükləmələr baş verir. Həmin vətəndaşların da bu narazılığına səbəb olur ki, biz müraciət edirik, amma sistem yüklənib, orada biz öz məlumatlarımızı daxil edə bilmirik. Xatırladım ki, əgər vətəndaşın internet problemi varsa və saytla qeydiyyatdan keçə bilmirsə, yaşayış yerinə uyğun müvafiq dövlət məşğulluq orqanlarına zəng edərək qeydiyyatdan keçə bilərlər. Həmin məşğulluq xidməti orqanlarının nömrələrini öyrənmək üçün isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 142 çağrı mərkəzinə zəng etməniz kifayətdir. Digər bir məsələ bu onlaynla bağlı müraciəti mən izah edədim. Digər bir məsələ telefon və ya e-mail vasitəsilə. E-mail vasitəsilə vətəndaş öz şəxsiyyət vəsiqəsinin şəklini çəkir. E-mail vasitəsilə bizim nazirliyin, yenə də deyirəm, e-sosial qovazda yerləşdirilmiş həm telefon nömrələri, həm e-maillər, yəni elektron poçtlara həmin şəxsiyyət vəsiqəsinin şəklini göndərir. Bundan sonra vətəndaş yenə də bitmiş, öz hissəsini bitmiş hesab etsin. Bundan sonra bizim məşğulluq mərkəzləri tərəfindən artıq onlar üçün onların qeydiyyata alınması, qeydiyyatdan imtina və digər prosedurlar emal olunaraq ona məlumat veriləcək. Mən çoxdan qeydiyyata düşmüşdüm ora, işsizliyə görə, Sosial Müdafiə Fonduna getmişdim, orada qeydiyyata düşmüşdüm. Dünən yox, sırağa gün mənə mesaj geldi, getdim bir dəfəlik 190 manat müavinəti götürdüm. Qeyd edək ki, işsizliklə bağlı qeydiyyat aprel ayının 22-sinə dək davam edəcək.